İlahi, sən göndərdiyin göylərdən inən adama. Çağıranda dərgahına qayıdıb dönən adama. Gündüzünə gecələr səd, sökülür can, dağılır bənd, torpaq kimi sərhəd sərhəd özünü bölən adama. Cismim talan, ruhum talan, ayaq saxla, getmə, dayan. İçində dərdi qaynayan, gözləri gülən adama. Gün-gün dünyada qovrulan, gün-gün dünyadan qovulan, tüstüsü göyə sovrulan, torpaqda sönən